Kabir ana bir mehriban ola. Olmaya başının qaxıncı qardaş. Hər insan oğluna arxadır, dağdır, satmasa namusu qeyrəti qardaş. İstəyib can desə əzəldən gələr, əcəl yastığına əzəldən gələr. Oğul beldən gələr, yar eldən gələr, qolumun dizimin taqəti qardaş. Azaflıyam, haqqı unutmaram mən. Alsa da başımı duman, tufan, çən. Dostuma dost deyər, düşmənə düşmən. Elimin günümün qüdrəti qardaş. Qohum da, tanış da, dost da bir yana. Sarsılmaz dayağım qardaşdı qardaş. Həmşə qəlbimdə ümidlə yanan bir sönmə çırağım qardaşdı qardaş. Zaman dövr eyləyir, yaxşı da, pis də. Həmişə arxadır sevinc dəqəmdə. Namərdin düşmənin xəbisin üstə. Silahım, yarağım qardaşdı qardaş. Elçinəm, çox olub qalmışam darda. Heç dostlar da məni salmayıb yada. Ancaq çətin gündə, çətin anımda sığındığım